mənim ikinci ictimailəşdirilmiş çıxışımdır. Fevral ayın 12-sində təhsil nazirinin qabağında tək başına aksiya elədim qızımla birlikdə. Siyazən şəhər İnteqrasiya Təlimi İnternat Tipli Gimnaziya Müvəqqəti Direktoru Aynurə Dadaşovanın qanunsuz əməlləri haqqında, korrupsiya hərəkətləri haqqında, məni şantaj, təhqir etməsi haqqında Təhsil Nazirliyinin qabağında aksiya keçirdim. Axşam 5 radələrində məni qəbul etdi. Əgər dedikləriniz sübut olunarsa, onun haqqında ciddi ölçü götürüləcək. Əgər sübut olunmazsa, kompromisə gedməlisiniz, barışıq elan olunmalıdır. Şəxsi konfliktləri qoyub bir qırağa barışıq elan olunmalıdır. Mən dedim, oldu. 3 nəfərdən ibarət komissiya gəlməmişdən qabaq, Təhsil Nazirliyindən göndərilən komissiya gəlməmişdən qabaq, müvəqqəti direktor Aynurə Dadaşova məlumat verilib, uşaqları davamiyyəti normal həddə salmaq üçün, bir sıra qanunsuzluqlarını ört-basdır eləmək üçün, müvəqqəti direktor Aynurə Dadaşova məlumat verildikdən sonra, o da zavuşlara məlumat verib, sinif rəhbərlərinə məlumat verib, uşaqların evlərini valideynlərinə zəng elətdirib, çağırtdırıb, onları bildirib ki, uşaqları yığın, valideynlərim üstümə şantaj eləməklə, ciblərinə pul basmaqla onları mənə qarşı şantajla, təhqirlə komissiyanın qabağında sübut eləməyə çalışır ki, mən haqsızam. Ancaq qanunsuzluq, korrupsiya faktları, 3 nəfərdən ibarət komissiya Nigar müəllim, Aydın müəllim və Kamil müəllimin rəhbərliyi ilə aşkar olundu. Hətta Kamil müəllim orada mənə dedi ki, qızım, mən bilirəm, o artıq tora düşüb. Onun korrupsiya hərəkətləri göz qabağındadır. Dərs bölgələri də böyük intisamsızlıq orada göstərilib. İstədiyi müəllimləri havadar durur. İstədiyi mühafizəçilərdən tutmuş. Məktəbin yeməkxanası işçilərinəcən, texniki işçilərinəcən, müəllimlərinəcən istədiklər. Məktəbin, dövlətimizin balalarımıza ayırdığı qidadan özü də mənimsəyir, yeyintiyə yol verir. Həmçin istədiyi adamları da yeyintiyə orada yol verdirir. Siz bunu malı prokurorluğa deyəmişsiniz? Bəli, mən Azərbaycan baş prokurorluğuna məlumat vermişəm. Korrupsiya üzrə mübarizə idarəsinə məlumat vermişəm. Təhsil nazirinə, cənab İlham Əliyev cənablarına, Mehriban xanıma, hətta saytlarına göndərmişəm, telegramlar olmuşam, hamısını onun şöbə alır. Bəlkə cənab nazir, təhsil nazirimizin də xəbəri yoxdur. İlham Əliyev cənablarının da xəbəri yoxdur bunun törətdiyi aksiyalardan. Həmin o işləmədən ibarət komissiya qanunsuzluqları aşkar elədi, yazılmamış qanunlardan istifadə edərək, ört-bastır elədim, getdi. Müəllimlərin əllərində izahatlar qaldı, onları təqdim etməmiş. Verən verdi, mən də ərizələri verdim, izahatlarımı götürmədi. Dedi, barışın, getsin. Nə deməkdir? Korrupsiya faktına göz yummaq mı olar? Siz deyin, cənab Təhsil Naziri, cənab İlham Əliyev, indi sizə məcburam bu ikinci ictimailəşdirilmiş çıxışımdır. Ana, kocalı anasının, şəhid anasının qabağında mən bu ictimailəşdirilmiş çıxışımı bildirmək istəyirəm ki, Xocalı faciəsi günündə internet, Siyazən şəhər internet məktəbinin yataqxanasında 25 fevralda 19:45-də su çərşənbəsi adı altında diskoteyi qaçıb müəllimin müvəqqəti direktoru Aynurə Dadaşova və onun havadarları tərbiyə işləri üzrə direktor əvəzi Rüfanə Rızayeva, Uşaq Birliyi rəhbəri Dilarə xanım, zavxoz orada diskoteyi qaçıb uşaqları oynadıb, kalonkaları qoyub oynadıb, yib içmək, ateş aşağılır, fişəyindən atılıb orada. Gecəyəcə davam edib bu diskoteka. Hətta orada yaşayış məntəqəsində yaxın da o təhsil məhsiz, orada şəhid ailələri var. Bu azmış kimi, dünən 26 fevralda Xocalı faciəsi günündə həmin mənə tərəf müqabil olan tarix müəllimi, təranə müəllim 9-ları yığıb aksanla bir otağa, orada doğru şənliyinə hazırlaşmaq üçün kalonkaları qoyub otaqda 9-lar diskotek eləyib Xocalı faciəsi günündə. Mən də etiraz eləyəndə dedi ki, onu məktəb direktoru icazə verir. Mən özüm demişəm, doğru şənliyinə hazırlaşın. Buna səbəb müvəqqəti direktor, tərbiyə işləri üzrə direktor əvəzi Rüfanə xanım və tarix müəllimi Təranə müəllimdir. Xahiş edən təhsil naziri Ceyhun Bayramov, prezident İlham Əliyev, bu artıq azğınlaşmış məktəb direktoru haqqında şəhidlərimizi təhqir etməsi haqqında ciddi ölçü götürəsiniz. Xocalı şəhidlərimiz bizim şəhidlərdir. Qarabağ şəhidlərinə hörmətsizlik, təhqir, rüsvayçılıqdır. Bu müvəqqəti direktorun azğınlaşmış hərəkətləridir. Buna da səbəb 3 nəfərdən ibarət komissiyanın qanunsuzları ört-basdır edib getməsindən sonra onun azğınlaşmış hərəkətidir. Bu adi hal deyil. Dəfələrlə məktəbdə bu hallar baş verir. Bu xanım gələndən sonra rüsvayçı hərəkətlərinə son qoymaq lazımdır. Şəhidlərimizin bu dəqiqəmini sızlayır. Qarabağ şəhidlərinin anaları,
Şəhid balaları, şəhid qardaşları, şəhid bacıları təhqirdir bu. Böyük rüsvayçılıqdır. Xahiş edirəm, bu haqda ciddi ölkü götürəsiniz. Onun rüsvayçılığına son qoyasınız. Cənab İlham Əliyev, mənim xanımı Mehriban xanım Əliyeva, Cənab Təhsil Naziri Ceyhun Bayramov, üzümü sizə tutub deyirəm. Şəhidlərimizin ahı yerdə qalmasın. Belə təhsil sistemində, belə təhlükəli kadrın, Aynurə Dadaşovanın təhlükəli kadr olmasını bir daha sübut elədi Xocalı şəhidlərimizə elədiyi bu rüsvayçı hərəkəti ilə. Təhsil Naziri Firudin müəllim, sizin mənə dediyiniz o söz, bu bizim ehtiyatlı olan kadrımızdır. Budur mu sizin ehtiyatlı olan kadrınız? Budur mu sizin etibar etdiyiniz kadr? Ay Təhsil Naziri müavini Firudin müəllim, ay Təhsil Naziri Cənab Ceyhun Bayramov, budur mu sizin etibar etdiyiniz müvəqqəti direktor Aynurə Dadaşova? Belə bir təlimçi, belə bir rüsvayçı hərəkəti ilə necə təhsil sıralarında qala bilər? Mənə onu açıqlayın. Sizdən çox xahiş edirəm. Cənab İlham Əliyev, ölçü götürün. Neftçalada rayon icra başçılarını kadr islahatları eləyirsiniz. İcra başçılarını korrupsiya hallarına qarşı çıxardırsınız. Növbə indi Siyəzən şəhər İnteqrasiya təlimi, internat bir gimnaziyanın müvəqqəti direktoru Aynurə Dadaşovanındır. Onun bu rüsvayçı hərəkəti bir daha sübut elədi ki, bu adam təhlükəli kadrdır. Məni də sıxışdırmaq istəyir yataqınada. Tərəf müqabilim Qənili Dəyanət müəllimi sıxışdırıb, şantaj eləyib, təzdiq eləyib, onu işdən çıxartdırıb. Onun yerə tarix müəllimi, təranə müəllimi qoyub, özünə uyğun iş rejimi yaradıb. Məni də oradan sıxışdırmaq istəyirlər. İki balamın çörəyinə bahis olmaq istəyirlər. Öz bildiklərini eləmək istəyirlər. Diskoteka açıblar yataqınada. Uşaqların həyatı təhlükə qarşısındadır. Uşaqlar özləri də heç bilmirlər ki, hara gəlib düşürlər. Sizdən xahiş edirəm, bu haqda ciddi ölçü götürün. Mənim çörəyimlə oynayırlar, xalqımızın çörəyinə oynayırlar. Şəhidlərimizə böyük rüsvayçı hərəkətdir o günü. Xahiş edirəm, ciddi cinayətkarlar öz cəzalarını alsınlar. Belə bir adamın təhsil sıralarında qovulmasını sizdən tələb edirəm.